Bəhruz bala, gül bala, nədəsən? Tamam. Yaşsan, Bəhruz Sərdar oğlu. Salamlayıram Sərdar qardaşımın, Allah canına sağlıq versin. Necəniz dərsimizdir? 22-ci. Ya Allahın adı. Söz məndə, səndə. Məndə, baş üstə. Bugün də bir qazar ritmüsündə ifa eləyək. Gələn dərsdən Allah qoysa bir dənə zəngi çəkilcək eləyərik. Çünki səndə zəngi yoxdur. Oruç uşaqlarda var, səndə yoxdur. Gəl. Gəl görürüm, gəl Kənan Mala, gəl. Kənan Malanı da bir qeyd eləcəklə bir səsilcə düşsün. Əyləş, əyləş. Gəl Allahın adı. Thank you.
qarı qoray. Gəsən bir təhvirə anlığından o evləniz məllimini oxusun. Bəli. 22-ci dərsimizdir də. Allah hamıya can sağlığı versin. Yəni, yenə deyirəm, gördüyümüz işlər hamısı göz qabağındadır. Allah qoysa, gələn dərsimizdə bir cəngi çəkilişi eləyərik. Çünki qazağı ritmi... bir neçə dərs salıbsan da, bunlar yəni YouTube kanalımızda da var. Cəngi də olacaqdır, qaytağı da olacaqdır, yalı ritmi də olacaqdır. Yəni, bunlar hamısı öyrənilməlidir. Allah bizlərə, yaxşı kommentariya yazanlara Allah can sağlığı versin. Buradan salamlayıram bizim Nurlan Bala, Gül Bala, Zərdabda, Saçlı kəndinə çoxlu salamlar. Buradan salamlayıram bizim tələbəmiz Qubada, Fuad qardaşımızı, Allah canına sağlık versin. Bizlərə yaxşı qiymət verənlərə yenə deyirəm, Allah uzun ömür can sağlığı versin. Yəni, mən bu uzaq region olduğuna görə mən isimlərini çəkdim. Bir də buradan bir şirtlik də salaqmı? Ələddin əmini sənin şirtliklərini görmüyüdü. Kürdəmirdə bizim qardaşımız Ələddin əminə bizim şirtlik borcumuz var. Həmişə onun şirtliyi olmalıdır. Kənan Bala, Gül Bala, Amur Bala, Gül Bala, bax, Seyid Bala, Gül Bala. İndi bax, bir də deyirlər ki, bunların hamısı bəli, hamısı Gül Balalardır. Bəli. İndi keçsinmə bir dəqiqə. Bax, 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 bu kamerada da gördüyünüz, bax, bu gözəl bala, Vaqif Bala. Allah köməyiniz olsun. Haradasa, neçə il bundan qabaq qutarıbdır Evləniz müəllimin sinifini. Allah sizi başımızın üstündə nəsiyyədən. Həmişə Vaqif gəlir, bax, bizdən. Yenə. Nə bilirsə, gətirir bizim uşaqlara örgədir və özü də nə ərəksizliyi varsa da gəlir, örgənir. Allah hamıyacaq. Sağ ol, Vaqif. Sağ olun, uşaqlar. Allah canınıza sağlıq versin. Bəhlük bala, gül bala. Sağ olun. Ya Allah.